İran Tehranda Rusiya, Azərbaycan, Türkiyə, Ermənistan və Gürcüstan Xarici İşlər Nazirləri ilə 3+3 formatında görüş keçirməyə hazırdır. Bunu İranın Xarici İşlər Naziri Hüseyn Əmir Əbdullahyan Rusiya Xarici İşlər Nazirinin müavini Aleksandr Qruşko ilə görüşündə deyib. Nazirin sözlərinə görə İran belə bir görüşü təşkil edə bilər. Qeyd edək ki, Qruşko Tehrana səfər edib və Hüseyn Əmir Əbdullahyanla görüşüb. Görüşdə iki tərəfli və regional əlaqələr müzakirə olunub.